Tovuzun daha bir dağ kəndində yanğın hadisəsi baş verib. Bu dəfə rayonun Yanıqlı kənd məktəbini alov bürüyüb. Uzun illər şagirdlərin ixtiyarında olan, hazırda istifadə edilməyən bina qəflətən alovlanıb. Dərhal hadisə yerinə Tovuz yanğından mühafizə hissəsinin avtomobil və canlı qüvvəsi çağırılıb. Tez bir zamanda alovu ram etmək mümkün olub. Hadisə zamanı Təhsil Nazirliyinə məxsus ümumi sahəsi 500 kvadrat metr olan bir mərtəbəli məktəb binasının 2 sinif otağı və dəhlizin yanar konstruksiyaları 50 kvadrat metr sahədə yanıb. Binanın qalan hissəsi və yeni məktəb yanğından mühafizə olunub. Qeyd edək ki, 4 il öncə Yanıqlı kəndində 360 yerli yeni məktəb binası istifadəyə verildiyindən yanğın olan bina bir neçə ildir ki, istifadə edilmirmiş. Yanğının baş vermə səbəbləri araşdırılır. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.